Bugünkü dərsimiz OSPF routing protokolu haqqında danışacağız. Keçən dərsdə biz routing protokollar haqqında məlumat verdik və static route, dynamic route, evdə yəqin elədiniz də olar, static route, default route konfiqurasiya. Static route ilə dynamic route-un fərqini də izah elədik ki, static route boş-boş paketlər göndərmir, amma dynamic route, məsələn, RIP konfiqurasiya edibsəniz, 30 saniyədən bir paketlər göndərir şəbəkəyə. O da bandvizi doldurur, əlavə yük yaranır orada. Ona görə demişdik, stub şəbəkələrdə. Stub şəbəkələr yazıcıda nə idi? Ən sonuncu şəbəkə, bəli. İnternetdə bir çıxış olan şəbəkə, belə də deyilir ona. Stub şəbəkələrdə static route istifadə eləmək məsləhət görülür adətən. Və biz başqa nələrdən danışdıq kesin dərsdə? Avtonom sistemlər. Yazıcıda avtonom sistemlər. Avtonom sistem bir idarəçinin idarəçiliyi altında olan sistemlərdir. Yəni, məsələn, siz, sən network administratorsan, sən 20 dənə routerin var, hamısının arasında şəbəkə qurubsan, hamısını sən idarə edirsən, bu bir avtonom sistemdir. Öcə sən hansısa başqa bir şirkətə qoşulursansa, o şirkətin özünün avtonom sistemi var. Bizdə bir avtonom sistemlərin daxilində nə işlənir? Interior, IGP-lər, avtonom sistemlər arasında EGP, Exterior Gateway Routing Protocol. Bugünkü dərsimiz dinamik və interior routing protokollardan olan OSPF haqqında danışacağıq. Biz keçən dərsdə dedik, routing protokollar iki cürdür, distance vector və link state. Düzdürmü? Distance vector routing protocol dedik ki, hop count-a görə hesablayır məsafəni, link state nəyə görə? Bandwidth-ə görə, sürətə görə, də əsas yəni linkin vəziyyətinə görə. Link state nə deməkdir? Linkin vəziyyəti. Yəni ona görə hesablayır. Bu, keçən dəfə keçdiyimiz RIP routing protokolu hop count-a görə hesablayırdı. Bu, nə protokoluydu? Distance vector routing protokoluydu. Və link state routing protokol OSPF bir də keçən dəfə var idi orada. Hibrid routing protokolu. Hibrid EIGRP-yə deyilir. Hibrid həm link state-in, həm də distance vektorun müəyyən xüsusiyyətlərini özündə daşıyır. Ona görə EIGRP routing protokoluna həm də hibrid routing protokolu deyirlər. İndi bugün iki dərsimiz ayrı olacaq link state routing protokollardan olan OSPF haqqında. OSPF-in konfiqurasiyasını eləyəcəyik sadə və terminologiyasından tanış olasıyıq və arealar haqqında məlumat olacaq. Yəni, area nə deməkdir OSPF-lərdə? Yəni, bir area konfiqurasiya eləyəcəyik. OSPF haqqında məlumat. Arealar və avtonom sistemlər yaratmağa kömək edir. Avtonom sistemlər haqqında biz artıq tanışdıq. Arealar, ümumiyyətcə, bu yaradılan şeylər, avtonom sistemlər, arealar, yəni nə işlər görürlərsə protokollarda, nə konfiqurasiyalar varsa, hamısı bandvizin azaldılması üçün olan işlərdir ki, yəni bandviz boş yerə dolmasın, yəni, əlavə paketlər doldurmasın bandvizi. Bu arealara aid olmağı routing update-lərini azaldır. Flexible-dır konfiqurasiyası, yəni böyük ərazini əhatə eləyə bilərsən OSPF konfiqurasiya eləməklə. Ona görə çox şirkətlər OSPF istifadə edir. VLSM dəstəkləyir, buna nə demişdik kesin dərsdə? Classless routing protokoldur. Unlimited hop count. Unlimited deyəndə 255 nəzərdə tutulur. Yəni maksimum hop count-u var. RIP-dən fərqli var. RIP-də hop count, mən keçən dəfə deməmişdim, 15 router-a qədərdir. Yəni 16-cı router-a, məsələn, 15 dənə hop varsa, bu 1-ci router 16-cı router-a artıq görmür. 16-ya qədər görə bilir. Amma OSPF-də artıq sonsuzda, yəni 255-ə qədər, nə qədər router varsa hamısını ətrafında görə bilir. Open standart və bütün vendorlar OSPF dəstəkləyir. Bu da onun geniş yaymağına əsas səbəblərdən biridir. Hierarxik dizaynı var OSPF-in. Hierarxik dizayn deyəndə nə başa düşürük? Hierarxik bilirsən, ərdivanda, pillə mənasındadır. Burada baxın, burada neçə dənə router var? Cəmi 7-8 dənə router var da bu kvadratın içərisində. Bu 8 dənə router, əgər biz RIP konfiqurasiya eləsək bunların içərisində, bunlar nəyini yazacaq? 30 saniyədən bir hansı birbirinə məlumat göndərəcək. Amma OSPF nəyini? OSPF bunları arealara bölür. Sahələrə. Hə, bir avtonom sistemin daxilində, yəni bura bir avtonom sistem deyənə, bax, göstərilir.
bir avtonom sistemin daxilində bunlar elə bir xırda arealara bölüşdür. Yəni xırda avtonom sistemlər deyək. Tamam. Area termin olaraq area deyilir buna. Və bunlar məsələn area 1-də tutaq ki 20 dənə router varsa, bu 20 dənə router öz aralarında xəbərləşirlər. Yəni müəyyən paketlər var ki, onlar ancaq öz bir-birlərinə göndərilir. Yəni bu area 2-dəki hansısa bir router, area 1-dəki routera 30 saniyədən bir öz məlumatını göndərmir. Bunlar ancaq öz aralarında xəbərləşir və bütün arealar backbone areaya bağlı olmalıdır. Sıfırıncı area deyilir buna. Sıfırıncı areaya bağlı olur və sıfırıncı areaya hamı öz update-lərini göndərir və bu sıfırıncı area vasitəsilə hamı bir-birindən xəbərləşirlər. Bu da yenə bandwidth-in azalmağına bizə kömək edir. Link state və distance vektorun fərqləri nədən ibarətdir? Biz müəyyən qədər artıq məlumatımız var bunlar haqqında. İndi biraz da qruplaşdıraq o məlumatları. Link state ilə distance vektorun fərqi nə deməkdir? Distance vektor routing protokolu qonşuların dediyinə uyğun olaraq network topologiyası qurur. Yəni hər bir qonşusuna 30 saniyədən bir məlumat göndərir və bu da ona uyğun olaraq özünə topologiya qurur. Amma link state də ümumi topologiyanın görünüşü olur olardı. Yəni burada əgər bu qədər router varsa, onlar ümumi bilirlər harda nə router var. Amma hamı bir-birinə paket göndərmir. Yəni kimə lazımdırsa ona göndərirlər. İndi birazdan onlar haqqında danışacağıq ki, kimlərə göndərirlər. Routerdan routera keçmək üçün, yəni networka getmək üçün distance vektor seçirlər. Yəni hop count-a baxırlar. Amma link state hop count-a yox, ən qısa yolu hesablayır. Yəni baxır ki, burdan hansından daha sürətli getmək var. Frequent updates və slow convergence nə deməkdir bu? Bu dediyə 30 saniyədən bir update göndərir. Frequent yəni davamlı da update, tez-tez davamlı update-lər göndərir. 30 saniyədən bir update göndərir. Amma link state routing protokol 30 saniyədən bir update göndərmir. Ancaq dəyişiklik olanda update göndərir. Yəni təzə network əlavə elədin, hansısa router söndü, nəsə network çıxdı, nəsə bir hadisə baş verəndə update göndərir. Yəni event triggered update-lər deyirlər buna. Necə? Bir dəfə göndərir hər şeyi, hamı topologiyanı bildi. Ondan sonra da bir də 30 saniyədən sonra göndərmir ki, mənim 1-0 mənim üstündədir, 1-0 mənim üstündədir. Yəni dalbadal demir, bezdirmir. Bu sadəcə 1-0 söndüsə deyir ki, 1-0 söndü. 1-0 gəldi deyir, 1-0 yandı. Yəni bir ancaq hadisə baş verəndə bir update göndərir. Və faster convergence. Convergence işə düşmək deməkdir bizim dilə. Yəni convergence sözünü çox görəcəksiniz termin kimi. Convergence işə düşmək. Yəni nəyinsə yəni tamamlanma da belə deyək, yığışma, nəzərsə belə tərcümə oluna bilər bu. Yəni sən OSPF qrupsansa iki router arasında, bunlar bir-birindən daha sürətli xəbərləşəcəklər. Nəinki sən RIP qursan bir-birindən xəbərləşməyə. RIP ilə xəbərləşmək daha uzun proses baş verir. Qonşularının routing table-larını bir-birlərinə ötürürlər, ancaq bunlar link state routing update-ləri bir-birinə ötürürlər. Link state routing update-ləri, yəni linkin vəziyyətinə görə routerlar deməkdir. Yəni nə deməkdir bu? Tutaq ki, məsələn, bu router baxdı ki, məsələn, 1-0 networkına getmək üçün 5 dənə yol var, bu 5 dənədən biri ən yaxşıdır, da seçdi, yazdı. Həmin o bir dənə göndərir ki, bu yolla gedəcəksən sən. Yəni, da hamısını göndərmiş ki, filan yerə bundan gedirsən, bundan da gedə bilərsən. Yəni, bunu eləyənlər distance vector routing protokolu. Use flat topology. Flat topology, yəni bir hamısının bir yerdə olması. O, bayaq dedim, bu kvadratın içindəkilərin hamısı bir-birindən xəbərləşməkdir flat topology. Yəni bir mənzildir, daha tərcümədə belə gedir. Yəni bir dairə içərisində. Amma burada isə iyerarxik dizayn var. İyerarxik dizayn da nəyə kömək edir? Bandwidth-in azalmasına. Yəni müxtəlif arealara bölür. Bütün arealar backbone area ilə xəbərləşir və backbone arealları bir-birindən əlaqələndirir. OSPF terminologiyası. Terminologiyalar, terminologiya haqqında danışaq. Neighbor və adjacent router. Neighbor routerlar bir areanın daxilində olan qonşu routerlardır. Adjacency isə diyar ilə diyar olmayan router arasındakı qonşuluğu bildirir. Diyar nə deməkdir? Demək bu areanın daxilində. Tox bu bir dənə areadır və bir dənə areanın daxilində 4 dənə router var. Bu 4 dənə router burada da bandwidth azaltmaq üçün OSPF müəyyən işlər görüb ki, bu 4 dənə router öz aralarında bir nəfər seçirlər ki, hamı update-ləri ona göndərir. O da qalan hamıya göndərir. Bir var ki, məsəl üçün, burada görürsünüz, hamı bir-birinə göndərsin, məndə bu var, bu var, bu var, 4 dəfə göndərsin, hər biri 4 dəfə nəsə göndərsin də. Bir də var ki, hamısı bir dənə
router seçir, diyar seçir, yani əsas router deyək də belə. Hamı diyara göndərir şeyi, öz routing update-lərini. Diyar da hamıya göndərir. Yəni hamı bir dəfə göndərir, bir dəfə alır. Da da 4 dəfə göndərir, 4 dəfə məlumat almır. Yəni bu qədər azaldır datanın trafikini. Bəs diyarı nəyə əsasən seçirlər? OSPF quranda ilk növbədə routerların bir-birinə qonşuluq qurması üçün nələr vacibdir? Routerların interfeyslərin eyni networkda olması. Yəni bir-birinə baxan interfeys eyni networkda olmalıdır. Təbii ki, bu bütün routing protokollarda belədir. Ondan sonra nə lazımdır? Eyni areada olması. OSPF-də eyni areada olması və hello və dead timerlərinin eyni olması. Bu nə deməkdir? Bu OSPF qurulan routerlar bir-birlərinə 10 saniyədən bir hello paketi göndərirlər. Ki, yəni mən sağam. Mən varam da, yəni burdayam. Bu hello paketlərini də göndərirlər 224.0.0.5 multicast paketinə. Multicast yazıcıda adı nə idi? Multicast demişdik ki, bir qrupa göndərilən IP paketlərdir. Nə var idi? Unicast, multicast, bir də broadcast. Unicast bir nəfərə birbaşa göndərmək, broadcast hamıya göndərmək, multicast isə müəyyən bir qrupa göndərmək. Burada əgər bunların hamısında OSPF konfigurasiya edibsənsə, bu cür müəyyən bir qrup oldu. Da hamısı OSPF aiddir. Və hamı 224.0.0.5-ə paket göndərir və oranı dinləyir ki, 224.0.0.5-dən görünməyə nə gələcək. Yəni, elə bir ki, virtual bir şey yaranır da burada. Hamı bura göndərir paketləri və bu da hamı da buranı dinləyir. Yəni, kim nə göndərirsə oradan alırlar da özlərinin məlumatlarını. Və bu 224.0.0.5-ə bunlar ilk növbədə nə göndərirlər dedik? Hello paketləri. Hamı hello paketi göndərir ora bir-birlərini tanımaq üçün. Tanıyırlar bir-birlərini ki, falan routerin IP adresi budur, routerin ID-si budur və s. Yəni bütün məlumatları alırlar bir-birlərindən. Ondan sonra öz aralarında diyar seçirlər. Və diyarı nəyə əsasən seçirlər? Routerlar bir-birlərini router ID ilə tanıyırlar. Router ID deyilir buna. Router ID. Router ID ilə tanıyırlar. Router ID-də routera verilmiş ən böyük IP adresdir. Sən routera tutaq ki, bir dənə IP versən, 192.168.1.1, nə bilim, 224.0.0.5 falan. Və hansı IP adres ən böyükdürsə, fiziki olaraq hansı IP adres ən böyükdürsə, həmin IP adresi seçirlər router ID. Router ID də routerin adı deməkdir. Yəni, router qonşu onu ID-sinlə tanıyır. Routerin ən böyük IP adresinə görə. Və həmin ID-yə görə tanıdığı qonşular, yəni hello paketini göndərirlər bir-birinə, orada özlərinin məlumatları olur. Da router ID-si olur, hello dead timer olur. Yəni dedik ki, hello dead timer indi ondan gəldim bura. Hello dead timerini indi izah edəcəm. Hello dead timer olur, ondan başqa olur area ID-si. Yəni qonşuluq qurmaq üçün vacib olan bir şeydir. Area ID-ləri eyni olmalıdır. Əgər sən bunu 0-cı areada qurubsansə, bunlar hamısı 0-cı areada olmalıdır ki, qonşularla xəbərləşsinlər. Deməli, hello dead timer haqqında danışım. Routerlar dedim 10 saniyədən bir bir-birinə hello paketi göndərir. Yəni 10 saniyədən bir bunun paket məlumatı gəlməsə, da 3 dəfə gəlməsə, 10 saniyədən bir o məlumatı. 3 dəfə gəlməsə qonşuluqdan silir. Yəni hello timer 10 saniyədir. Yəni 10 saniyədən bir bu hello göndərəcək. 30 saniyədə vaxt qoyur ki, 30 saniyə ərzində bu hello göndərməsə mən onu qonşuluqdan siləcəm. Aydındır. Yəni, qonşuluqdan hello dead timeri routerların hamısında eyni olmalıdır ki, bir areada ola bir-birindən belə deyək, eyni areada CDP-də hello dead timeri başqa, CDP məlumatı göndərir. Burada da hello dead timeri, yəni bütün routing protokollarda da, yəni IGRP-də də, OSPF-də də bu hello dead timerləri var. Buyurun. Qıraqdakılardan biri sönsə, ancaq o partiyonu məlumat çatır, o bizləri yox. İndi onu da deyəcəm. Ən böyük IP adresi, dedim ki, seçdik DR. Designated router deyirlər buna. Ən böyük IP adresi olan adamı seçirlər designated router. Və ikinci ən böyük IP adresi olan routeru seçirlər backup designated router. Ki, bu down olarsa, bunun əvəzində bu işləsin. Bu down olandan sonra bunların içindən də bir dənə backup seçirlər ki, yəni bu da down olsa o işləsin. Yəni onlar alqoritmdən sıralama işləyirlər bir-birlərindən. Yəni ən böyük IP adresə nəzərən işləyirlər. Yəni diyar seçəndən sonra biz dedik ki, hamı 224.0.0.5-ə göndərir, hamı da oranı dinləyir. Bəs diyar burada nə iş görür? Hamı
bura göndərdilər və diyarı seçəndən sonra diyarla xəbərləşmək üçün 224.006 IP-sindən istifadə edirlər. Artıq diyar dinləyir 224.006-nı. Yəni digərləri dinləmir oranı. 224.006-nı diyar dinləyir ki, diyara gəldi məlumat və diyar da, daha doğrusu hamısı da dinləyir. Diyara gəldi məlumat və diyar da qalanlarına məlumat. Yəni diyarla xəbərləşmək üçün bu multikastdan istifadə edirlər. Bir-birinə hello göndərmək üçün bu multikastdan istifadə edirlər. 2 dənə multikast adresi var OSP-də. Bu qədər aydındır. Sual olan var. Jason C olaraq danışdı. OSP Corporation. Baxın, 2 dənə router bir-birinlə xəbərləşmək üçün göndərir 224.005-ə aid şeyə. Məlumatı ki, mən səndən qonşu olmaq istəyirəm və mənim məlumatlarım budur. Baxın, həmin hello paketdə nələr var? Router ID. Router ID nədir? Artıq bildik. Routerin ən böyük IP adresi. Area ID. Area-nın nömrəsi. Authentication varsa, authentication datası, checksum, yoxlama tip IP-nin, daha doğrusu quality of service-i göstərir. Paketin ümumi ölçüsüdür. Bu da IP-nin versiyası. IPv4-dür və V6-dır və s. hansıdır? Hə? Paketin ölçüsü. Paketin ölçüsü də, yəni burada göndərdiyi paket hansı ölçüdədir onu göstərir. Ondan başqa dead interval, designated, ondan sonra yəni xəbərləşmək, designated, backup designated, neighbor router. Yəni onlar artıq bir-birlərindən bunları da yazıb xəbərləşirlər. Yəni hello protokolunda hello bir-birinə göndərəndə burada gördüyümüz məlumatları yazıb bir-birinə hello paketini göndərirlər. Router ID. Dedik ki, router ID ən böyük IP adresi olan router seçilir. Bizim tutaq ki, elə bir yerdə, elə bir routerımız var ki, biz istəyirik ki, məsələn, burada xəbərləşdilər, seçdilər designated router buna. Dedi ki, sən designated router, sən ən böyük IP adres sənədir. Amma biz istəyirik ki, buradakı router olsun designated router. Ora daha əlverişlidir, daha paketlərin daşınması üçün. Onda nə eləyirik? Biz routerin üzərində loopback interface yarada bilərik. Loopback interface yaratmaq sadə bir şeydir. Yəni necə ki yazmırsan interface fast üzərinə 0-0. Yazırsan interface loopback 0. Interface yarandı. Və interface-ə böyük bir IP adres versən. Tutaq ki, hamısı 192 iləndir. Götürürsən buna 200 ilə bir dənə 200.001 IP tutaq ki, versən. Bu olur həmin routerin ID-si. Və routerda əgər əllə loopback interface yazıbsansa, loopback yaradıbsansa, router özünə ID kimi loopback interface-in ID-sini götürəcək. Yəni artıq hansısa portunun yox, loopback-in ID-sini prioritet kimi onu götürəcək. Hətta ondan yuxarı da var ki, sən OSPF-in içərisinə girəndə əllə router ID də yaza bilərsən. Router ID əllə yazırsan router ID, məsəl üçün 201, 202, nə bilim, nəsə də böyük bir IP adresi yazsan ki, digər IP adreslərdən böyük olsun və bu böyük olduğuna görə mənə seçiləcək designated router. Yəni hamı paket buna göndərəcək, bu da hamıya göndərəcək. Deməli router ID necə seçilir? 3 dənə router ID ola bilər. Əgər routerin üzərində loopback və yaxud router ID konfiqurasiya olunmayıbsa, interfeyslərdən birinin ən böyük IP adresi. Əgər loopback varsa, loopback seçiləcək, router ID varsa, router ID-ni seçiləcək. Yəni, prioritet router ID-dədir və birinci bundadır, ikinci loopback-dədir, üçüncü isə, yəni bunların heç biri yoxdursa, artıq interfeyslərin ən böyük IP adresi olanı router ID kimi seçiləcək. Konfigurasiyası, LSA flooding. LSA flooding. Bu xəbərlərin göndərilməyinə link state advertisement deyirlər. Yəni linkin vəziyyəti haqqında məlumat. Yəni qonşular bir-birlərinə link state advertisement. LSA paket tipləri var. Mən onu gələn dərsdə danışacağam sizə. 5 tip LSA paketləri var. Bu OSPF-in necə alqoritmindən işləyir? OSPF işləyir Dijkstra alqoritmindən. Belə yazılır. Dijkstra alqoritmi. Dijkstra alqoritmindən işləyir. Bu necə işləyir? Bu, məsələn, A networkindən Z networkinə getmək üçün kostlara baxır. Həmişə nəyi demişdik? Ən aşağı kost olan yolu seçməlidir. A-dan baxır ki, B-yə 4-dür, C-yə 2-dir. Bu yolu yazır özünə. C-dan baxır, B-yə getmək üçün 1-dir, bura 8-dir, bura 10-dur. Onda bu yolu yazır. B-dən D-yə gedir və D-dən Z-yə çatdı. Baxır ki, nə qədər eləyir? 2, 3, 8, 6, 14. Yəni, belə 14 yazır. Hə, baxır ki, burdan da yol var.
5 gəlir onda. Belə gəlir, neçə olur? 5 olur, 13 olur. Hə, 13 olur belə də. Baxır ki, yəni mən A-dan Z-yə getmək üçün bu yolu seçməliyəm. Yəni bu bütün bu yolda bizim nətə gedəndə birinci yazır ki, bu yolla gedirəm. Sonra görür daha yaxşı yol var, optimal yol. O yolu yazır öz routing table-ına, topology table-ına daha doğrusu. Yəni ən yaxşı yolu seçir, yazır öz table-ına ki, mən bura getmək üçün bu yolu seçirəm. Bu Dijkstra alqoritmindən işləyir. Konfiqurasiyasından keçərik. Wildcard. Bu haqda danışaq. OSPF konfiqurasiya eləyəndə wildcard maskalardan istifadə olunur. Necə ki, biz subnet maskaları normal yazırdıq, 3255.0. Bu wildcard mask həmin maskanı tərs edir. Elə bir 4255-dən maska nədirsə onu çıxırsan. Bu cür yazılır da. Necə? Hələ. Baxsan, 255, 255, 255, 0. Bu normal subnet maskadır, düzdür mü? Və wildcard mask necə yazılır? 255, 255, 255, 255. Çıxılsın bu. Nə olur? 0, 0, 0, 255. Wildcard maska subnet maskanın tərsidir. Yəni sən əgər OSPF konfiqurasiya edirsənsə, orada wildcard maskı göstərəcəksən. Onu sən 255, 255, 255, 255 isə wildcard maskı olacaq 0003. Yəni nə olsa 255-dən çıxacaqsınız, onun tərsi olacaq wildcard maskı. OSPF konfiqurasiya edəndə wildcard maskdan istifadə olunacaq. Ola. Keçək öz laboratoriyamıza başlayaq. Konfiqurasiyaları eləməyə. Bu hazırdır da, hamı bunu işləyib özündə. Məsələn, gəlin burada OSPF konfiqurasiya ilə öz şəbəkəmizdə. Enable Configure Terminal. OSPF-i konfiqurasiya eləmək üçün biz yazırıq Router, OSPF və OSPF konfiqurasiya eləndə bir dənə proses ID müəyyən edirik ki, Router özündə OSPF hansı nömrəli prosesinə işləyəcək onu müəyyən edəsin. Məsələn, Router OSPF 100 yazıram buna. Yəni, nə yazsan olar bunu? Qonşularda eyni olmağı vacib deyil. Proses ID ancaq routera aiddir. Yazım router OSPF 100. Özərində olan network var əlavə edəməliyəm. Network 192.168.5.0 192.168.5.0 Maska nədir? 0.0.0.255. Düzdürmə? Tərs yazırıq da. Wildcard mask yazırıq. Və areanı göstərirəm. Area 0. Hansı areaya aiddirsə, həmin areanı göstərirəm orada. Arianı özümüz Aria göstəririk ki network, burada göstərdiyimiz proses ID eyni olmaya bilər qonşularda. Amma Aria qonşuların hamısında eyni olmalıdır. Yəni biz özümüz müəyyən edirik, Aria 0, 1, 2, 3 yəni özümüz müəyyən edə bilərik də burada Aria neçəyə qədər istəyirsiniz yaza bilərsiniz də, hansı rəqəm istəyirsiniz. Aria şey verirsiniz də, nömrəsi ABCD və yaxud da IP adres formatı. Mən nəsə ki, areanı özümüz müəyyən edirik. Area 0. Hər router ayrı areada. Yox, hər router eyni, yəni qonşuluq qurmağını istəyirsənsə eyni areada olmalıdırlar bunlar. Area 0. Və üstündə başqa hansı network var? 192.168.2.0. Network 192.168.2.0. Maskası yadından 0.0.0.255. Area 0. Bu networkları alav elədim bunun arayasına. İndi buradakı routera konfiqurasiya edək. Enable Configure Terminal Router OSPF 100. Mən 100 yox bu. Mən 100-də verə bilərəm bura. Nə istəsən verə bilərəm. Yəni bayaqsan 100 vermişsən. Baxmasan, Router OSPF 50 də versən fərqi yoxdur. Bu qonşuluq quracaq yenə onunla. Yəni proses ID ancaq dedik routerin. Baxmasan, sən bir routerin üstə bir neçə OSPF. Baxmasan, baxın bura. Show IP OSPF. Və OSPF proses 100 ilə, OSPF proses 50 ilə. Sən nəsə ayrı-ayrı OSPF-lər qura bilərsən də bir routerin üstündə. Ona görə proses ID ancaq həmin routerin üstündəki prosesi göstərir ki, sən bu nömrəli prosesdə işləyirsən. Configure Terminal, Router OSPF, yəni 50-nin üstə işləyək. Network-ları əlavə eləyək. Network 192.168.2.0 0.0.0.255 Area 0.
Gördünüz, Arianı artıq eyni yazdı. Araya 0 vurdum, indi bu qonşuluq quracaq qonşusundan. Bu birisi nəsə 1-0 network idi. 1-0. Bu da araya 0. Bunu da əlavə elədik. Öz necə? Hələ ki, yox, biz multi-area konfigurasiya eləməyəcək. Bugün hələ ki, bir dənə area konfigurasiya eləyəcək. Cavab, burada məlumat çıxdı ki, OSPF qonşuluq qurdu, proses 50, qonşunun ID-sini göstərib 192.168.1. 192.168.1 nəyə görə seçib? Bunun üçün üstə 5.1 var, bir də 2.2 IP-si var. 5.1 böyük olduğuna görə ID kimi bunu seçib. Bunun ID-sini alacaq. Bu 1.1-dir, bu da 2.1-dir. Yəqin ki, 2.1-i seçəcək ID kimi, düzdür mü? Sonra gələk buradakı router konfigurasiya eləyək. Enable, Configure Terminal, Router OSPF. 100 verirəm ki, qarışdırmayayım sonra. Yəni nə versəm olar da artıq bunu bildiniz, proses ID. Network, bunun istənələr var idi. 4.0, 1.0, bir də 1.0. 192, 168, 1.0, 0.0.0, 255, area 0. Bir də network 4.0 area 0. Bir də network 172.16.1.0 255 0.0 255 area 0. Artıq bu 3 dənə router arasında mən OSPF qurdum. Hər bir multipoint və daha doğrusu point-to-point qoşulmada, yəni bir areada multipoint qoşulmada bir dənə deyək, designated router. Point multipoint nə deməkdir? Bir dənə router qoşulub iki dənə routera. Düzdür mü? Point multipoint oldu və bir nəfər iki nəfərə qoşuldu. Multipoint yəni çox nöqtə deməkdir. Yəni burada bir DR seçirlər. Yəni hər bir multipoint qoşulmada bir DR olur. Burada da yoxlayaq. Enable, Configure Terminal, Router OSPF 100. Network məsələr var bunun üstə 4.0.3.0 192.168 4.0 0.0.0 255 area 0 gördüyünüz kimi dəyişmirəm arayanı bir də 3.0 var da qonşuluq qursunlar indi baxaq routerin üzərində yazıram show IP OSPF neighbors qonşular haqqında məlumat 192.168.5.1 nə seçilib? DR full olub DR. Niyə görə 5.1-i DR seçib? Çünki 5.1 bu routerların içərisində ən böyük IP adresdir. Düzdür mü? Mən məsələn bu routerin istəyirəm DR olsun buradakı router. Və yaxud buradakı routerin DR olmağını istəyirəm. Onda nə eləyirəm? Qoşuluram buradakı routera. O deyir, show IP OSPF process. Show IP OSPF. Deyək, elə. O məsələn, OSPF 100-dür. ID-si də 192.168.4.1. Mən istəyirəm bunun ID-sini dəyişim və yuxarı ID qoyum. Nə yazıram bura? Yəni sən əslində loopback yaradanda aşağı da qoysan aşağı olacaq, yuxarı qoysan yuxarı olacaq. Yəni loopbackə nə IP versən, həmin IP adres olacaq routerin ID-si. Yazıram configure terminal interface loopback 0. Loopback yaradıram interface, deyirəm no shutdown və IP adres əlavə edirəm bura. IP adres, məsələn 1111 deyirəm. Maskasını yazmalım. 255-255-255-0 Bu IP adresi verdim. İndi show IP OSPF deyim bir dənə. Baxın, hələ də köhnə IP qalıb. Onu təzələmək üçün belə bir komanda var. Clear IP OSPF process deyirsən. Yes deyirsən və OSPF processini clear eləyir. Show IP OSPF deyəndə baxın, router ID 1111. Artıq ən böyük IP-ni seçməm. Loopback-ə nə vermişsən, sonra seçir. Məsələn, mən istəyirəm ki, router ID verim, onu necə versən, configure terminal OSPF-in prosesinə çəkdi 100 idi. Yazıram router OSPF 100, əllə yazıram router ID 200.1.1.2 255.255.255 fərqiqət, belə bir IP verdim. Nə oldu? Ha, yox, bir dək, ID verəndə maska verməyə ehtiyac yox. Yazdıq və deyir clear elə ki IP gəlsin, yazıram clear IP OSPF process router ID mənlə yazanda ora maska verməyə ehtiyac yoxdur da mən əlim öyrə ki verdim maska show IP OSPF deyim, baxın router ID oldu 201.1.2 indi burada clear eləyək IP OSPF proseslərini clear IP OSPF process yes, sildik, bundan da silək
clear IQSPO process. Baxaq görə indi burada diyar yenə kim olur. Show IQSPO neighbors. Yəni qonşular haqqında məlumat. Diyar yenə də bu qalır. Niyə bu qalır? Diyar. Yəni görək. Clear IQSPO process. Rotorda baxıb görək. Show IP OSP members. Normalda seçməli idi clear eləyəndə. Bu nəsə simulyatora görə seçməyən. Əslində biz prosesləri clear eləyiriksə diğer kimi ən böyük IP adresi olan kimi idi? Bu idi da. Router ID-nə əllə vermişik. Onu seçməli idi. Baxın, qonşunu bu adla tanıyır. Əslində ən böyük IP adresi diyar olmalıdır. Bu bayaqdan yadında saxladığımı götürüb. Necə? Ya bu routera vermişdik də böyük IP adresi. Bir də hara yolumuz var, hara yoxdur. Bax, bunu da baxırıq. Show IP route. Show IP route deyirsən, baxın, qabağında o yazılanlar o SPF-i bildirir. Yəni 172.1.0-a getmək üçün paketi bura göndərin, həm 192 getmək üçün bura, 3.0.4.0.5 hamısına getmək üçün ayrı-ayrılıqda hara getməyi show IP root komandası ilə öyrənə bilirik. Show IP OSPF database komandası yaza bilərik. Show IP OSPF database-də bütün məlumatları göstərir. Baxın, buradakı routerda show IP OSPF database dedim. Baxın. Qonşunu bütün ID-lərini göstərib. 111 var, 201.1.2 var. Yəni, hər şeyi burada özü üçün qeyd edib. 4.2 4.1 şu IPOSPF database öz proses ID-sini də göstərir. Hansı öz router ID-sini də göstərir və üzərində qonşular haqqında olan bütün məlumatları göstərir. Şu IPOSPF database. Şu IPOSPF bir də var, nə var, nə istifadə edə bilərik? İnterfeys deyək. Şu IPOSPF interfeys də, baxın burada nələr var, bir dənə yuxarıdan aşağı gələk, bizə lazım olan. Yəni ki, burada backup designate yoxdur. Baxın, timer intervalları, hello on dead 40, wait 40. Yəni 10 saniyə hello-dur, 40 saniyə dead interval. Bunlar hamısında eyni olmalıdır qonşuların. Ha, əgər birində hello dead timer fərqli olsa, onlar qonşuluq qurmayacaqlar. Dəyişmək üçün configure terminal router OSPF 100 Zəqə Necə idi o? Komandası burada keçirmə görəsən. Autocost Bir saniyə mən ona baxıram, o komanda mən yadımdan çıxıb. Deməli, hello intervalını biz hara yazırıq? İnterfeysin içərisinə, configure terminal, interface haradır bura, serial 030, məsələn bu router üçün konfigurasiya ediriksə. Interface serial 030 IP OSPF Hello interval, biz burada hello intervalı dəyişə bilərik. Hello interval məsələn 20 verirəm. IP OSPF dead interval IP OSPF dead interval bunun ən azı 3 dəfəsini verməliyəm də 60 başı verirəm. Bunlar əgər qonşularda fərqlidirsə, bunlar qonşuluq qurmayacaq. Baxın, clear IP OSPF process yes deyək show IP OSPF neighbors 5.1 ancaq 5.1 ilə bununla əlaqə qurdu. Bu birisi ilə qurmadı. Çünki biz bu interfeysə hello timerini fərqli verdik. Baxın, bir dənə DR kimi 5.1-i götürüb. Hello timer əgər fərqlidirsə, bunlar baxın burada da fərqli olanda girib interfeysdə əlində dəyişmək lazımdır. Yəni sualda imtahanda da ola bilər sual düşsün ki, məsələn bunlar niyə qonşuluq qurmuyor? Bu arada siz baxacaqsınız ki, şu IPOSPF deməli interfeysdə hansı hello dead timer var?
Hello on dead 40, wait 40. Diyara göre sesiyle, yani diyarda hansını soğuk. Yok, diyarın farkı yoktur, konşu router. Mesela bunun bu interfeysine biz şey verdik deyə, hello dead timer'ı bundan farklıdır. Burada 40 elədik, bunda ama neçəydi? Defaultdur da, 10-40'dır, burada 20-60 elədik. Ona göre bunlar birbirinden konuşuluk qurmurlar. Hello dead timer'ı eyni olmalıdır. Sonra nə qaldı bizdə? Onlara bakar. Şu IP protocols. Mənim biz OBS'in silip sonra gelseceği Strip'i silməsəz de OSPF yazsaz OSPF işlerdir. Çünkü OSPF'in administratif distansı administratif distansı neçə de OSPF'in? RIP'de neçə de? 110 idi da RIP'de. Yoksa 120. 120 RIP'de idi, 90 da OSPF'de idi. Düzdür mü? AD, administrativ distans. Demiştim əzbərliyim. Bu sual vermedim bu dəfə. Ne demiştim? Yadda saxlayın demiştim da. Ama əzbərləsəz daha yaxşıdır. Şu IP protocols. Ən yaxşısı siz RIP-i silin sonra işləyin, rahat olsun da şu IP root-da zaten rahat. Çünkü RIP-i silməmişsiniz, onsuz da root var da olan arasında işləyəcək hər şey. Nəsə işləməsə bilməyəcəksiniz, şimdi niyə işləmir? Şu IP protokol deyəndə baxın nə var bunun üstə, OSPF var və hansı IP-lər var, onlar haqqında məlumatı siz görə bilirsiniz. Burada da yenə OSPF-də də router OSPF 100 pasiv interfeys komandası var. Yani bütün routing protokollarda pasiv interfeys var. Məsələn, hansı interfeysdir? Fast Ethernet 01. Pasiv interfeys Fast Ethernet 01 dediksə, Fast Ethernet 01-dən artıq məlumatları göndərilir. Show IP OSPF RAM deyə yerə. Router OSPF RAM pasiv interfeys də bu. Belə, məncə bu günlük OSPF ilə bağlı kifayət edir. Məsələn, sual olan varsa danışın bundan bağlı. OSPF ilə bağlı dayandırıram bu videonu.